səlimlə gedirik. Gedirik Papa John səslində gedirik görək hara gəlib çıxırıq. Pizza pişib keyfimizə. Biz də evdə pizza pişirik yox heç. Səlimi neçə gündür nə idi də deyəsən aparmamışdım. Deyirsən çabada çabada qaqa qaqa yəni qaqaşı sabah apar gəl. Yaxşı bala apararaq. İndi gedirik. Gidiyoruz. Fikirləşdik ki ayaqla gedək. Qaydan baş həvəsim olsa keçən il mən paxlava şəkəri buranı çox dadlıydı, az dadan almışdım, düzlə qalsa. Çünki bizdə elə də getmirik, 10-15 dənə belə, 10 dənə zəhər belə gedir. Çünki elə də çox yiyilmir. Əvvələr elə idi ki, hamışa gözləyirik. Vaxtımız olmur, həm də Səlim qoymur bizi pişirməyə. Bizdə mama eləyir, mən mamaya pişirməyirəm. Səhərdimizlə əlaqədar salam bəsməkdən biraz Səlim də cəlli eləyir, baxdı, qarışdırır. Ona görə biz pişirə bilmirik şəkər bura paxlava və son illər biz çoxda sipariş edə bilirik. Hə, keçər şeydir. Keçən dəfə ondan qabaq piyiliyim. O gözlər gəl, daim gəlinə zakat vermişdim. Çox belə, bu, qəşən belə qohum olduğu üçün, mən pullarını saydığı üçün. Əmək haqqısına can almışdı. Halbuki deyə bilərdi ki, ərzaqını almıram. Ərzaq pulunu aldım, əmək haqqımı almıram. Nəysə, amma mən ondan əmək haqqımı almamışdım. Korka-korka almışdım reklam üçün, yəni reklam pulunu almamışdım üstündə. Nəysə, yaxşılığıma Allah balamın qabağını çıxartsın ruzumu, bərəkətini. Onda şəkər buraları pis deyildi, paxlavalarını sevmədim. Hətta Allaha acıq getməsin, tullanmalı oldum. Bəs ehtiyacı olan birinə verərdi, tullan bəsməkən. Yəni, özümə rəva görə bilmədiyim, özüm dadını bəyənmədiyim. Əbirim ki, üçün bundan qabaq qaylamışdım. Yəni ki, özüm bəyənmədim, yəni öz dadı qalma xoşuma gəlməyən bir şey mən başqasını necə nə olsun ki, imtihanı yox. Mən başqasını necə rəva görəndə Allaha da acıq getməsin, kullanmaq qalır. Başımıza sədəqə uxur. Hə, yaman pulgir qızdı, həyət heç aralarında da görünmür. Ondan sonra Azdadan elədi, Azdada yaxşı idi, biz deyildi yaxşı idi. Azdan bir də sizdə mən sevirəm, filməmlaqlar, necə dondurmalarını sevmirəm. Bu dəfə istəyən Fransuadan prosta dadına baxın, bir qaydan baş görüm, yolum oradan düşsə. Fransuadan dadına baxın, bəlkə də buradan aldım, araya alıb gedərik. Dadına baxın, xoşum gəlsin, baxacam, ya Azdadan sipariş verəcəm Novruzda, ya yəni ki, hərəsindən bir 10 dənə filan bəhs edir, ya da Fransuadan indi baxacam. Qolum əqrabalarınızı mənə təklif eləməyin, pulsuz öz qolum əqrabalarınızı reklam eləməyin, zəhmət olmasın. Öz qolum əqrabası reklam eləyən izləyicilərim. Olur, bir mən nəyəsə tərifləndir, öz qolum mənim filan kəsindən zəqat edir. Onda götürürsünüz reklam kimi mənə göndərirsiniz. Mən də yiyirəm havayı, üstündən də reklam eləyirəm. Yəni mənə havayı reklam, yəni var da pulsuz səhifələri filan istəsəm, girib baxaram. Öz qolum əqrabalarınızı mənə soxuşdurmayın, tarz bir işlərinizi zəhmət olmazsam. Belə. Fransuadan da aldım, dedim bək qaydan baş girmədim. Nə aldıq? 3 dənə paxlava çəkdirdim, 2 dənə şəkər bura ki, dadına baxdım ki. Bu ayaqlar dedim ki, bəs öz qolum əqrabalar dedim. Yəni ki, əgər mən kiminə sorğu qoyanda ki, filan şeyi hardan zakaz vermək olar sipariş, onda canla başla çox sağ olun, mənə önərinizi duyura bilirsiniz Türklər demişdə, yəni məsləhət görə bilərsiniz. Amma mən istəmədən zəhmət olmaz. Öz tanış bilişinizi soxuşdurmayın. Çox xahiş edirəm. İstəyirik Papa John's-a gedək. Havada gözərdim, mis kimi gələk palto giyinərdim. Bu istəyirik nazik paltomu giyinəm. Valla havadan baş çıxartmıram. Dudandakı pomada qalanca, valla məhsələrəsindən da yenə 16 türk bloggerlarının, türk kollegalarının sevdiyi. Sırğalarım, qolbağı da qolumdadır. Accessories Natural Stone-landır. Belə. Jones-a çatdıq. Afişim, mən babudan özbəz. Green nələr var burada? Yes. Bax, bunu yəqin. 15 az eləyin yəqin sipariş verirəm. Elimlə gəlmişik. Pizzasını gözləyir. Hə, bu da qolbağım. Vegan. Daşın adı yadımdan çıxıb. Bu da tüpürüyüm deyə, bu da tüpürüyüm. Tüpürünlə rəng-rəng olur, dərbilirsiniz, açıq olur, tündə olur. Mən hamısı Aygün xanımın əl işləridir. Bay aksesuars nəyək olsun. Bunu. Bu kiçik 4 pendirli chicken pop, 4 pendir, chicken poppers və kartof ürünləri. 15 azın, bana zakaz verir. Hamısını özəlləşdirib, amma çox dadlıdır. Ümumiyyətlə, Papa John's hamısı dadlıdır, həqiqətən.
bu cür yemeklerin hamısı Selim'in. Selim'in koşulları yemeği hemşe elə bilir ki, özünə aiddir. Yani ki düz değil. İtalyanlar görse beni öldürer. Veya keçi bu pizza üstüne kötü bir yemeği. O da düz değil. İtalyanların pizza... Nece diyeyim? Pizza yemek etiketine kastır ama ne derim? Bilmiyorum ben buna. Keçi bitmirem üstüne. Ama bu kapı çakla yerim. Yani bu kapı çakla. Güzel. Reklam görüyoruz bulundandım. Sadece geldim. Şeyi de böyle götürürsün. Süperdi bu. Bet pendiri deyirəm da. Daha hansı pendirlərdir təsibində bilmirəm. Tamam. Süperdi, xoşum gəlir mənim. Həm elə mən pizzadan xoşum gəlirdim. Amma son vaxtlar pizzadan demirəm ki, dadı dəyişik. Pizzalara nama Papa John's'a pizzalar sevirəm. Çiftirib 4 pendirlərini. Gəldik. Əli dolu. Səlim bu dəfə tutmaz tutub, daşımır avtobusdan düşəndən sonra. Dünənki lasinamı giyindim. Şəkildə çəkdirmişəm. Çarşı pozmaşansam, İnstagramda paylaşacağım. Gəldik. Burada nədir? Səməni halvası və yaxud İsfahan halvası deyirlər. Belə. Oradan göstərmişdim də sizə. İnşaatçılarda ətkan var. Oğlan o satır. Bunu sizə göstərərəm. Sonra çayla içməyə, bu dedilər ki, çox daxta şeydir, ola bilmirəm. Alça ilə gavalı turşusudur. 9 manat idi, hadisə 3 manatlıq aldım probunu. Bu da 4 manat idi, alma armut qurusu. Çayla içməyə. Buna da 1 manatlıq aldım və Lakmedən nə aldım göstərərəm. Mənə nə aldım? Lakme inşaatçılardan Chista Linya aldım. Belə abrikosu dəyişib biraz. Sonra belə bir aqva hialarum. Bunu istifadə eləməmişəm Florisanın da. Florisan firması pis olmur. Tony Glalitsadır. Qiymət bu 2.50-dir. Bu da nəsə elə bir şeydir. Hə, bu 3.90-dır. 3.90-a qalxıb artıq bu. Skrabım vardı. Səlim püskünə qoyubdu. Onu götəzdən almalı oldum. Bu da 2 manat 50 qəhvikdir. Bir yerdə verdim 6 manat 40 qəhvik qiymət soruşmaq sevənlər üçün.